Elə bir çirkin bir halına rastlaşdım ki, yəni bu müddət ərzində, yaxın müddət oldu bu. Biz detoksdan bir nəfəri götürdük. Üzr istəyirəm. Mən üzr istəyirəm. Bayaqlar bu oğlanda dedi, detoks. Buradan bizə baxanlara açıqlayın, detoks nə deməkdir? Detoks, yəni narkoloji dispanserdə biz ilkin pasientləri götürmədən öncə, yəni bizim mərkəzi yerləşdirmədən öncə, yerləşdirik hansı ki onlar bu istifadə zamanı orada indi adlar bilmirəm icazəli deyil adını çəkmək ha. Hansı ki kakos deyilən o kakos deyilər bunlar öz aralarında. Ondan istifadə zamanı bir neçə dəfədən sonra çox şiddətli bir ağrılar baş verir onlarda. Dayandıran kimi onlar üçün birinci o ləzzət baxımından istifadə edirlər. Üçün sonrakı vaxtlarda üçün artıq ağrıdan çıxmaq. İndi qardaşımız onu daha gözəl bilir. Ha, bəli, biz ona görə birbaşa mərkəzə heç cür götürə bilmirik. Çünki bizim iynə dərmandan qətiyyən istifadə hüququmuz yoxdur, etmirik. Ona görə ilkin olaraq yerləşdiririk narkoloji dispanserlərdən hansınasa, ya Məşdağa da, ya Sumqayıtda olan yerə. Orada onu ağırdan çıxardılar, qan təmizlənir, əsas müalicəyə hazırlıq mərhələsində gətirilir, verilir bizə. Əgər siz şübhələnirsiniz ki, sizin yaxınınız istifadə eləyir, çalışmayın oyla mübarizə aparmaq. Çünki asılı xəstəlikdən sizin anlayışınız yoxdur. Çalışın mütəxəssis tapmağa, narkoloq olsun, yoxsa hansı bir rehabilitasiya mərkəzi, yoxsa anonim narkoman cəmiyyəti. Və soruşun, onlardan kömək istəyin və onlar sizə istiqamət göstərərlər, düz istiqamət göstərərlər ki, necə öz yaxın insana kömək eləmək üçün.